Hacı Qabuldayıq və dünən Prezident İlham Əliyev Hacı Qabulda yarımstansiyanın, Qarasu yarımstansiyasının açılışını etdi və Qarasu yarımstansiyası 110-35-10 kilovatluqdur və bu stansiya ümumiyyətlə yeni tikilib. Yəni, stansiyalar var idi ki, məsələn, bəziləri yenidən qurulsun, amma bu stansiya sıfırdan olaraq tikilib. Yeni tikilən yarımstansiyadır və bu yarımstansiyanın ümumiyyətlə əhəmiyyəti çox böyükdür. Bax, 35 və 10 kilovatluq yarımstansiyalar hal-hazırda idarə etmə qurğularda bu binada yerləşir. Həmin bu binada sağ və sol tərəflərdə həmin bu deməli cihazların yerləşdirilməsi otaqları var. Həmin bax bu otaqlarda 10 kilovatluq deməli qurğulardılar. Tam yenidən qurulub və tam demək cihazlar yenidilər və digər tərəfdə isə 35 kilovatluq qurğulardır ki, bu da Qarasu yarımstansiyasında quraşdırılıb. Və bu Qarasu yarımstansiyasının ən böyük özəlliyi ondan ibarətdir ki, bu təkcə əhali qrupuna xidmət göstərməyəcək. Burada həmçinin sənaye müəssisələri, kənd təsərrüfatı müəssisələrinə də bu yarımstansiyanı enerji ilə təchiz edəcək. Və bu yarımstansiyanın ümumiyyətlə işi barədə bizə ətraflı məlumatı Azərişıq Açıq Səhmdar Cəmiyyətinin texniki direktorunun mavini Fərahi müəllim verəcək. Fərahi müəllim, xoş gördük. Əvvəla təbrik edirəm sizi bu yeni yarımstansiyanın istifadəyə verilməsi münasibəti ilə. Biz qısa olaraq məlumat verdik tamaşaçılara və ətraflı olaraq təbii ki, sizdən istəyəcək məlumatları. Bu yarımstansiyanın daha özəllikləri nədən ibarətdir? Əsas yarımstansiyanın özəlliklərindən ən başlıcası biz deyərdik ki, regionların inkişaf proqramının ən zəruri, ən vacib, ən əhəmiyyətli tərkib hissəsi olan elektrik enerji təchizatıdır. O enerji təchizatı ki, o dayanıqlı olmalıdır, etibarlı olmalıdır, keyfiyyətli olmalıdır və stabil olmalıdır. O cümlədən bu Hacı Qabul rayonunun Qarasu kəndi ərazisində 110-35-10 kilovatluq Qarasu kəndi ərazisində 110-35-10 kilovatluq yarımstansiya əvvəl planlaşdırıldı, layihələndirildi, şükürlər olsun inşa edildi və bu gündə uğurla istismar olunur. Burada məqsəd nədir? Məqsəd burada yaşayan əhalinin 10 mindən çox abonentin keyfiyyətli elektrik enerjisi ilə təchizatı, üstə gəl burada yaradılan sənayenin, kənd təsərrüfatının, aqronun 250 min hektardan yuxarı əkin sahələrinin suvarılması, bax bu yarımstansiyadan təchiz olunur. Yarımstansiyada 2 ədəd hər birinin gücü 50 megavolt amper olan transformator quraşdırılıb. Ümumilikdə bu 100 megavat yük ötürmə deməkdir. Yəni bugün yarımstansiyanın texniki parametrləri imkan verir ki, gələcəkdə bu ərazidə və bu əraziyə qonşu olan ərazilərdən də hansı biri şəbəkəyə qoşulmaq istəsə, burada qoşulmaq üçün heç bir problem yoxdur. Yəni, yüklənməsi problem yaratmır. Üstəlik, yarımstansiyanın əsas özəlliklərindən biri də odur ki, yarımstansiyanın bəsləyici mənbəyi sistem təşkil edici xətlərdən qidalanır. Yəni, onların açılma, fasilə yaranması əmsalı sıfıra bərabərdir. Digər tərəfdən, yarımstansiya məhz bax bu ərazidə seçilməyi ondan ibarətdir ki, ona qonşu olan ərazilər də bu şəbəkəyə qoşulsa, heç bir texniki problem yaranan deyil. Başqa yarımstansiyada quraşdırılan avadanlıqlar, gördüyünüz kimi, hamısı müasir tipli, mikroprosessorlu relələr, relə mühafizələri, açarlar elə qaz vakum. Yəni, bu deməkdir ki, bu yarımstansiyanın intellektual idarə etmə sisteminə qoşulması labüddür və qoşulub. Yəni, onlayn olaraq sayğaclardan tutmuş, ta hər bir avadanlıq onlayn izlənilir. İnformasiya mübadiləsi aparılır, yüklərin tarazılığına baxılır, yükün ötürülməsi nəzarət olunur, gərginliklərin siniflərin görürsünüz ki, hamısı rəqəmsal əhatə olunur. Yəni, yarımstansiya tam müasir standartlara cavab verən yarımstansiyadır. Burada hər bir şey nəzərə alınıb. İççi personalın istirahat otağından tutmuş, ta adım idarə etmə qədər hər bir şey öz gördüyünüz kimi faydasındadır. Mən minnətdaram, bir daha təbrik edirəm və Azərişıqın daha bir neçə yeni yarımstansiyaların inşallah tikintisi olsun və təchizatla da daha
böyle güclü sistem qurulsun. Bu barədə biz yenə də onları işıqlandıraq sizin üçün. Minnətdaram. Sizə təşəkkür edirik ki, gəlmisiniz, işıqlandırırsınız bunları. Biz bunlardan daha doğrusu hünər qazanırıq. Cənab prezident demək olar ki, bizim yarım stansiyaların bütün açılışlarında iştirak edir. O bizə qürur verir, verir. Yeni nailiyyətlər əldə etmək mümkün. Yeni yarım stansiyaların qurulması bizim ümumdə arzumuz, məqamımız yalnız ki, müştərini razı salmaqdır. Əgər müştəri məmnunluğu orada varsa, biz ondan fəxr duyuruq. Müştərinin də məmnunluğu onun enerjisinin vaxtında stabil, keyfiyyətli vermək o ilə bizim ümumdə vəzifəmizdir. Biz bunun üçün çalışırıq. Minnətdaram, çox sağ olun. Xatladım ki, hörmətli tamaşaçılar, biz Hacı Qabulda Qarasu yarım stansiyasının açılışı ilə bağlı olaraq buradayıq və burada olan məlumatları sizə çatdırdıq. Ümumiyyətlə, bu Qarasu stansiyasının gücü və ümumiyyətlə nə qədər abonentə xidmət göstərəcək, hansı istehsal sahələrinə xidmət göstərəcək, bu barədə sizə məlumat verdik. Bizi izləməkdə davam edin. Hacı Qabulda yeni sənaye müəssisələri ilə bağlı sizə bir neçə xəbərlər də çatdıracaq.